Möhtəşəmliyi ilə seçilən bir həyət evimiz çıxıb satışa. Hər vaxtınız xeyirli olsun əziz izləyicilərimiz. Möhtəşəm, ideal bir həyət evimiz çıxıb satışa. Xırdalanda tam mərkəzdə Heydər Əliyev parkının qırağına bax. Gəl bura qardaş. Həyətini çəkək təqdim edək. Gəl bura. İstəsəz evin böyründən obyekt aça bilərsiniz. Güllü, çiçəkli belə bir möhtəşəm ev. Sağına, soluna keçmək üçün yer var. Baxın bu divarın, bu hasarın digər tərəfi prospekt yoludur. Bura prospekt yoludur. Əsas prospektin kənarıdır. Göstərək bax. Bax, gör nə gözəldir. Evə baxanda insanın ürəyi açılır, ey qardaş. Tərtəmiz, səliqəli. Evin fasadının görünüşünə bax. Çox gözəl, çox gözəl bir evdir. 2 sotun içərisində yerləşir. Evin daxili kvadratı 140 kvadratdan ibarətdir. Sənədi kupçadır. Xırdalanda tam mərkəzi küçənin üzərində yerləşir. Bütün ağaclar əkilib bura, həyətin işıqlandırılması da qaydasındadır. Sağına, soluna keçmək üçün yer nəzərdə tutulub. Yer ümumi betondur və nəzərinizə çatdıram təzə ev deyil, köhnə evdir. Köhnə ev, harasa için təmirdə, 2 ilin təmiridir, amma təmirə baxın ki, necə təmirdir. Gəl gedək evə doğru. Yeri isti döşəmədir, sənədi kupçadır. Bir daha bu həyəti tam olaraq göstərək. Görürsüz, qəşəng, səliqəli. Evin giriş hissəsindən başlayaq təqdimata əziz izləyicilərimiz. Yer isti döşəmədir. 5 otaq, sənəd kupça. Evə daxil olanda burada yerləşir evin geniş, səliqəli qonaq otağı. Dörd bir tərəf qoşa daşla inşa olunub. Kombi radiatorların hər biri var. Baxın, super bir dənə evdir ha. Çox super bir evdir. İdeal bir evdir əziz izləyicilərimiz. Burada yerləşir mətbəx. Ölçülərə diqqət edin zəhmət olmasa. Ölçülər çox genişdir də, həddindən artıq genişdir. Hamam sanuzelidir. Yer üstü döşəmə bir daha xatırladım. Gəl qardaş çək. Hamam sanuzelidir. Möhtəşəm 5 otaq. İndiyə kimi belə bir ev satışda olmamışdı Xırdalanda. Burada da hamamıdır. Çox genişdir. Ölçülərə baxın. Qalxaq yuxarıya doğru. Burada da belə bir artıq yeri var. Nə istəsiniz yığa bilərsiniz. Əsl özünə ideal ev axtaranların axtardığı evdir. Axtardığı bu evdir əziz izləyicilərimiz. Giriş hissəyə bax, ikinci mərtəbəyə bax. Gözəllikdir, gözəllik. İnsanın belə deyim də ruhun sakitləşdirir bu ev. Möhtəşəm bir evimiz satışa çıxdı. Burada yerləşir evin yataq otağı. Xırdalan şəhərinin tam mərkəzində ev axtaranlar üçün gözəl bir fürsətdir. Burada digər yataq otağı. Otaqlar genişdir. Əsas prospekt yolunun kənarında kupçalı mənzil. Həyət ev daha doğrusu. Burada da belə bir yataq otağı. Hər otağın görürsünüz cüt-cüt daha pəncərəsi. 2-2-dir. Sənəd kupça, qiymət möhtəşəm bir qiymətdir. Buradan da keçirik evin balkonuna. Gəl qardaş. Burada evin balkonudur. Bax belə bir səliqəli balkonu var. Göstər həyətini, qəşəng səliqəli. Bu da prospekt yolunun tam olaraq kənarı. Xanımlar və bəylər, qiymət təyin olunub. Qiymət təyin olunub 237 min manat. Real alıcı ilə qiymətdə yerində razılaşma olunacaq. Sağ olun, salamat qalın.